bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə beğenək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. Ukrayna, Azərbaycan, eləcə də Rusiyanın müxalifət mətbuatında Putinin sonunu çatdığı haqda iddialar son günlər daha da artır. Bir sıra hallarda belə məlumatlar müəyyən obyektiv təhlillərə söykənsə də, amma bəzən də arzu olunanların reallıq kimi təqdim edilməsi təəssüratı bağışlayır. Taymaz xəbər verir ki, bunu politolog Ərəstin Oruclu deyir. Ekspert Ukraynada davam edən müharibə fonunda Rusiyanın ictimai siyasi həyatında baş verən son gəlişmələrə diqqət çəkib. Həqiqətən Putin tezliklə siyasi arenadan gedəcək. Əvvəl onu deyim ki, belə iddiaların gündəmdə yer alması səbəbsiz deyil. Çünki müharibə heç bir ölkədə son nəticədə daxili siyasətə təsirsiz ötüşmür. Müharibə gözlənti və bədlərə rəğmən uğursuz olduqda onun daxili siyasi nəticələri daha da ağır olur.